apardığı müşahidələr əsasında təşkil olunmuşdur və bildirim ki, hüquq eksperti İsmail Salıq İnsan Hüquqları Təşkilatının hüquq ekspertidir və Dövlət və Qanun Qəzetinin Beynəlxalq Əlaqələr Şöbəsinin rəhbəridir. Ona görə də xahiş edirəm, əvvəlcə biz bizim polisimizin tarixi haqqında və onun fəaliyyəti haqqında bir video çarxaq. Döşünü irəliyə verən polisi vuracaq, o vaxt ordu yoxdu, ordu hissələrdə yoxdu, polisidir. Minə yaxın polis işçi, torpaqların müdafiəsi uğrunda Qarabağda şəhid olublar. Polis əməkdaşları qanun keçiyində də polis əməkdaşları cinayətkarlığa qarşı mübarizə aparırlar. Onlar öz həyatlarını risk alırlar. Huzur ve güven ortamının teminatı geçmişken nefes bile alamayız. Selam! Adı vazifesine Usubov Ramil dayıdır. Usubov Ramil'i siz tanıyorsunuz ve ben sizin hamınızı nazirlikler sağlam ehvalı diye yaratmağa davet ederim. Sağlam şerait yaratmağa davet ederim. Ve hamınızı talep ederim ki tayin olmuş nazire cömertesin. Vatandaşlarımızın əmrəmanlığın qorunmasında köməkliklər göstərəcəksiniz. Həmçinin 50 nəfər müstəqil Azərbaycan dövlət üçün əlamətlər hadisəri Hörmətli qonaqlar, çox sağ olun, gəldiniz. Bilirsiniz nədərdir? Mən nə polisdir və bəzi adamlar sual verir ki, polis istəyəmək və yaxud da polislərlə əməkdaşı olmaq xeyr. Mən Azərbaycan Respublikasının vətəndaşıyam. Ancaq hüquq ekspert kimi bütün Avropa ölkələrini gəzirəm, ayda bir işləmə gedirəm, səfərlərim olur. Mən həmişə müşahidə etmişəm ki, Avropa polisləri ilə bizim polislər müqayisə qoymuşam ki, görək adına bizim polislərimiz nə hərəkət edir insanlara qarşı, Avropa polisləri nə edir insanlara qarşı. Həqiqətən də bu tərif deyil, Azərbaycan Respublikasının daxil işlər qanunu polis əməkdaşları bu tam əminliklə deyirəm. Ümumiyyətlə olan polisdir. Avropa böyük olan ümumiyyətlə polisdir. Fransada mənim oğlanları gördüm öz gözümlə. Çəkilişlər kimi bu görsəndirizi baxarıq. Bilirsiniz nədərdir? Biz nəyəsə fakta olaraq söykənəndə, riyalına, papına, subutla danışanda da bu qara qubələr, qara insanlar, qıdın arasında olan o müxalifət Avropaya qasaraq gedərək şantajdan başqa heç nə bilmirlər. Ancaq başlayırlar şantaj olmaq. Və mən də bir öz-özümə qərar edib gəldim ki, qoy mən bu cür bir araşdırmamı özüm üçün aparım. Və sizlər də sağ olun ki, gəldiniz bir yerdə, həqiqətən Azərbaycan dövlətimiz gücü dövlət. Burada nə polis yoxdur, plan yoxdur, polis əməkdaşı, hamısı ziyarlı, hamısı alim adamlarsız, oturmuşuq, özümüz müzakirə edir ki, bizim Azərbaycan Respublikasının polisidir. Bax, indi məsələn, orada bir kart görsələrdə. Məsələn, o qarda inandım ki, mən Avstriyada da olmuşam, qarada düşmüşam, buna eləmişəm. Polis maşına kömək edir. Maşına kömək edir. Mən Ərəb ölkələrini az gəzmişəm, Avropa ölkələrini çox gəzmişəm. Məsələn, görmüşük ki, nəzir. Məsələn, Bələb səması dekabr ayında Türkiyədə istəmək niyyətində.
Türkiyənin polisi, Azərbaycan polisinin müqayisə ilə gördü ki, polis, bilirsiniz, bizim polisimiz şirin dillə danışır. Yəqin ki, bu Azərbaycanlıdır, Azərbaycan qanaqlıdır. Bilirsiniz nədir? Biz əsasi pozan kimi, nəsə edən kimi də günah bizimdir ha. Biz sıralı dərhal polisi günahlandırırıq. Yolu kəsirik. Yolda kəsəndə nə olur? İnsanların maşın, avtoqazaya düşə bilər, maşın vura bilər, filan eləyə bilər. Polis əməkdaşlarımız təhlükəsizliyi insanların qorunmağına görə, bərpa etməsinə görə yolda trasdan çıxardılmasın deyir ki, kes qıraqda deyən sözüdür. Polislə başlayıb üzrəşdən bəli, polislə başlayıb belə güləşməyə, bilər-bilər bir şey yaratmaq istəyir ki, yaratmaq istəyir ki, polis buna əl qalxızdır. O, bəzi mən deyərdim ki, savadı olan, özünə hörmət edən jurnalist heç vaxt yalandan onu etməz. Bəzi adamlar var ki, sırada dərhal çəkirlər, çəkirləri sırada Avropa götürürlər ki, bax, Azərbaycan polisi Azərbaycan vətəndaşını vurdu, xəsarət elədi. Yalandandı, vallahi yalandandı. Mitinglərdə adına gedirik, qıraqda müşahidə edirəm. Bu xalqədə mitin. Polis insanlara qarşıdır. Üst yoxlanır, filan olur. Hələ icazəli mitingizə gedir, mitinginin sözünü deyir, yalandan başlayıb danışmaq. Abi, hər şeyə haqda sökəmək lazım. Bax, Fransa, baxın, sarış etdər, xarş edirəm. Gözəl millətimiz, gözəl şuurlu, qeyrətli millətimiz. Baxın, Fransa demokratik zarar ölkədir. Demokratiyadan danışır. Fransa'da o sarı jiletləri polis nə günə qoyur və 2500 dənə də Fransanın siyasi dustağı var. Bax, bax, Azərbaycanda bu şey olubmu? Azərbaycan Respublikasının ərazisində polislər insanlara qarşı bu cür hərəkət edirmi? Etmir. Orada bilirsiniz nə qədər insan qırılır. Mən bunu araşdırmışam, bir hüquq ekspert kimi üzr istəyirəm, beynəlxalq hüquq ekspert olmağına görə bəzi şeylərə müdaxilə edir və oradan araşdırmamı götürür. Orada 120 adam insan ölür, Fransalı bir vətəndaşdan 120 adam ölür. Baxın, sarıcılıklərlə polisin rəftarına. Deməli, görür ki, bu cür vətəndaşlar orada da maska taxır ki, o bazı silahdan istifadə olunur orada. Biz niyə adı nədir, araşdırmayaq, biz niyə şey etməyək, deməyək, susaq, bu günə düşmüşük. Bu günə düşmüşük, nəyə üçün düşməli, nəyə görə düşməli? Bizim polis bunu hərəkət edirmi? Bax, bazı tərəfdə zəhərlənməklə insanlar nəzər məhv olur gedir. Orada təbii ki, ailəli qadınlar da var, yüz cür insanlar, yaşlı nəsil də var, cavan nəsil də var. Ancaq görün ki, insanlara qarşı nəzər zorlanır, hərəkət edirlər. Ancaq bizdə yoxdur bu, sakitçilik yaxır. Gəlin gözəl millətimiz, gözəl xalqımız, 92 illərimizi yaddan çıxarmayaq. Yox, biz heç qohumu da deyirəm, mən Azərbaycanlıyam. Layiqətiniz Azərbaycan polisinin zabitidir. Bəli, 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 axsaqlar, düz təbəz deyirsiniz. Bilirsiniz nətərdə, bizdə nəsə danışanda da deyirlər ki, aha, bu nəsə umur. Mənə deyir, ehtiyacım yox deyişir, şükürlər olsun. Hələ bu müstəqil dövlətimizdə belə rahat sərbəs gəzirik. Sarı şeydə, bu ikinci Fransa öz dərdini çəksin, öz dövlətinin dərdini çəksin ki, nə gündədir? Azərbaycan dövlətinə ağır öyrətmək və yaxud da siyasi məsələlərlə bilirsiniz nədir? Mehman Azərbaycan Respublikası vətəndaşıdır, ancaq jurnalist deyil axı bu jurnalist deyil. Bu jurnalistlər susuz, mənfot işlər susuz otururlar ki, onun adlarına, jurnalistlərin adına ləqə gəlir. Mən dövlət vəqamının
redaksiyasının gazetinin xarici əlaqələr şöbəsinin müdürüyəm, mən jurnalist deyiləm. Ancaq hüquqşünasım, hüquq ekspertiyəm. Mən jurnalistlərə həmişə böyük hörmətim olur. Bizim jurnalistlər qələm əhlidir, sabahlı insanlar. Bu məhbub işlər baxmalı sözünü deməlidir ki, axı mehman jurnalist deyil, mehman etdilər bir jurnali. Mehman bələ götürənlər durur ki, şantajordur da, şantajla məşğul olandır. Baxın, bunu bilirsiniz, yormaq üçün sizin nəsə deyil. Ancaq bilirsiniz, baxın, insana qarşı nə cür hərəkət edir, insana qarşı nə cür hərəkətlər edir, zor tədbiq edir. Bizim polis bunu etmir axı, bizim polis bunu etmir. Bilirsiniz nədədir, indi bədər suması onsa gündə söylür, bu söylür müxalifət tərəfində. Bu təqdir edənlər üzvüsünlər öz ailəsini, öz tərbiyəsini görsənir. Ancaq bunu deyəcək. Bax, məsələn, cənab prezidentimiz öz humanistliyində hər bir şəhid ailəsində mənim böyük hörmətim var. 11 min manat pul ayrılır, verilir. Normal qaydada da prosedural gedir. Ancaq bəzi məsələlər olur, o indi araşdırmalar edir, ona mən toxunmuram. Ancaq prezident administrasiyasının yanında mən öz gözümün şahidi oldum, öz gözümün şahidi. Yaşlı arvadlı kadındır. Dırnağını belə əliyle götürücüsü ki, mən polisi görməyəcəm, olursa da müxalifət də deyir, hələ o elə səni çəkəcəyəm. Bu da bu belə hərəkət edir. Bu polisi niyə şantaj edirsən? Bilirsiniz, onların məqsədi odur ki, burada çaşbaş salsın. Bak, Fransa, demokratiya ölkəsi deyir. Belə deyir, ulan deyir. Fransa, bak, Azərbaycan, şükürlər olsun, sərbəst deyir. Bugün polis, əməkdaşlarımız bizi qoruyur. Əgər yol patron xidməti olmasa, inandırım ki, yollarda terror başlanır. Terror başlanır gedər ki, maşın üstündən çıxar. Ona görə bir daha da sizə təşəkkür edirəm. Gəlmişsiniz, minnətdar, gözəl insanlar. Bilirsiniz nədir? Bu dövləti, mənim bir şuarım var ki, keçmişimizi unutmayan, yaddan çıxartmayan. 90-cı illər vəziyyətlər nədir? 90-cı illər mən bilirsəm, sumun yanında 190 nöqrəmiyyətlə oxumuşam. Mən görürdüm, bilirsəm, gənc idim ben. Görürdüm ki, aləm nədir, qatışır, plan olunur. Hər şey böyle görə gəlmiş. Ancaq ulu öndə Heydər Əliyə bu dövləti yarattı. Bugün biz nədər deyərlər ki, həm də hansı ölkədə olandı, deyilir ki, Azərbaycan istəyir. Mən öz üçün dinim Yahudidir, ancaq 9 dəfə Məkkə şəhərində olmuşam. 9 dəfə. 96-cı ildə Səduana gedmişəm. Mən ilk dəfə 96-cı ildə gedəndə mən onun faktla, o vaxtın kasetləri var idi, bələsinin hissiləri çıxdı. Faktla deyirəm, o kasetlə var. Biz Türkiyənin bayrağının altında gedirik. Mən orta məktəbdə oxuyurum. Qayıtdım dedim bölümdə, insana ki, mən Azərbaycan Respublikasında yaşayım. Xeyr olsun, kimsə kuortasının altında getməli. 97-98-ci ildə Azərbaycanın kuortasının getdi. Azərbaycanın bayrağı asıldı. Ərafatda da, otelin qarşısında da. Birisiyle mən fəxr elədim, ha. Deməli, mən səhvi varım, inanın, valla bu təhlükdir, bilirsiniz də təhlükdir. Nəsə deyəni deyirlər ki, təhlükdir. Taksiyə oturmuşam, səhvi varım deyirəm. Deyirəm, zərəliyə sür, takşof. Takşof ürünlərə qaydır, deyir ki, sizin rəhbdən Heydər Əliyev, prezident Heydər Əliyev. Bu nə demək, takşof, səhvi varım deyir, bir ərəb, hansısa insan da deyir. Bax, baxın, baxın, şey adına deyir, körpün üstündə nə təhlük, polis insanlara məcəl zülüm verir. Baba, baxdı, sarı jiletlər, keçin Fırat özlərini görürsün. Siz fikir verin, dırnaq arasında olan müxalifə bir dərəsində gedir erməni səfirliyinin diasporasının qarşısında gedir çıxış etmir ki, Xocalı ilə bağlı olaraq, işğal olmuş torpaqlarımızla bağlı olaraq, Qarabağ bizim doğrusu. Onun tezliyini alacaq, bizim dövlətimiz birinci akımatının humanistliyimizlə sülh yoluyla. İkinci müharibəyə də hazır, şükürlər olsun ki, bizim hərbi bazamız çox güclüdür.
Mən Avropada erməni kilsəsinin içində bayrağı yandırdım. Polis işlərlə o vaxt mən Azərbaycanlı sürüyüm. Polis rəis edir, ona təşəkkür. Onu araşdırmaya apardım ki, xaricdə yaşayın Azərbaycanlı. Ermənin bayrağını da yandırsan, söylürsən. Onu edirsən, söylürsən, bəli olmaz. Deməli, onlar ermənin proqramını, onlar məcburu, məcburu mən deyirəm. İnanınız sizə. O, Azərbaycan bayrağını boynanır, asıl rəfizlər Azərbaycandan danışır. İşçilik deyirlər, işçilik olsun. Sabit dövründə aqsaqqallar var, şükürlər olsun. Mən sağlayacağım, danışmayacağım. Aqsaqqallar var. Bazar, fəhlə bazarı deyir, deyək ki, qul bazarı. Sovetin dövründən indiyənin kimi var. Gedə indi qul bazarına, deyək ki, 30 manatın var. Gedə bir dənə o bürelə divar edəcək, 50 manatdan aşağı getdim. Alsansa, get də 30 manat verirəm, 20 manat verirəm. Bunu da təhlil eləmişəm. Bəli, nöqsanlarımız da var. Ancaq o nöqsanları biz görək dövlətimizə nə etmişik? Dövlət məlumuna nə etmişik? Biz ancaq hər şey tələb edirik. Onu et, bunu ver, bunu ver. Biz də nəsə etməliyik. Çox sağ olun. Başınıza atıraq. Bugün Respublikamızın rəhbərliyinin apardığı daxili-xarici siyasətinin daha da ucalmasında, daha da dəyərli olmasında oturanların hər birinin iştirakı, hər birinin zəhməti, qayğısı, köməyi olar. Ona görə də bu günləri həqiqətə, həqiqi qiymət vermək dövlətimizin inkişafında, dövlətimizin qurucuğunda, dövlətimizin gələcəyində görülən işlərdə daha da yaxından iştirak edənlərin işinə qiymət vermək, edəcəyimiz işləri mənləşdirmək bu qanların hər birinin mənəvi vəzifəsidir, borcudur və mən hər birinizə bu işdə mənfəətlər arzu edirəm və inanıram ki, cümhuriyyətimizin 100 illiyi münasibətilə keçirilən tədbirlər bir daha göstərdi Azərbaycanımızın düzgün yolda olmasına, polisimizin 100 illiyinin qeyd olunmasında bir daha göstərildi ki, Azərbaycan polisi yaranan gündən dövlətimizin ən böyük, ən dəyərli sütunlarından biri kimin öz fəaliyyətini göstərir. Bir burada İsmail Məlum çox əsaslı bu qadrlarda göstərdi. Mənim yadıma 93-cü gün oktyabr ayı gəldi. Bu öndə ikinci dəfə xalqımızın xarici tələbi hakimiyyətə gəldikdə prezident seçiləndən sonra ilk dəfə deməli Daxilişlər Nazirliyinə gəldi. Bizim əməkdaşlar qarşısında çox mühüm proqram çıxış etdi, tapşırıq qoydu. Onun ilk sözü oldu ki, mən Azərbaycan Daxilişlər orqanlarını dövlətimizin ən dəyərli, ən möhkəm lazım sütunlarından biri sayıram. Və siz dövlətimizin sabahı üçün, xalqımızın sabahı üçün böyük işlər görürsünüz, böyük vəzifələr üzərinizə düşübdür və mən inanıram ki, biz birlikdə Azərbaycanımızı şəhlənən, Azərbaycanımızı qüdrətli bir Azərbaycan dövlətinə çevirəcək. Və mən bir fərəhlə o günü yada salıram ki, o dövrdə Ulu Öndər Azərbaycan polisi qarşısında qoyduğu vəzifəni bu günləri hörmətli Nazirimiz General Polkovnik Ramil Suhov çox layiqlə, çox layiqətlə yerinə yetirir. Bunu digər dövlətlər arasında haqqında düşünmək, söyləmək çox çətindir. Bu yaxınlarda böyük 20-lik dövlətlərin toplantısında, böyük dövlətlərin BMT təşkilatında görüşmələrində siz xüsusən fikir verin, dövlət başçıları necə qəbul olunur və dövlət başçılarına nə tək hörmətlə, etirazla, kanallar dövdülür. Mən demokratik dövlətlər mühəsində heç bir şey demədim. Yəni ki, hərənin özünün yolu var, hərəsinin özünün yətləri var. Mənim üzəki Fransa prezidentinin qarşılanma mühəsini mənim yadımda çıxdırdım. Çünki o, mən
işler var ki, onlar hakkında karşılanmada belə bürüzə verilir. Öz ağlımla zəkan o zirvələrə ucaldı. Keçdin Heydər məktəbin bəhrəsindən güc aldın. Sabitliyin uğrunda zəfər çaldın həmişə. Öz ağlımla zəkanla zirvələrə ucaldın. Şərəfli ömür yolu gəldi 7-70-ə. Vətənin ağır günü döyüşlərə atıldın. General libasında qəhrəman əsgər oldun. Eloban köşkün oldu, əzabına qatıldın. Qorudun hər nəfəri haqqına süpər oldun. Tarixin sınarından keçdi məsum insanlar, adın da dayaq oldu hər kəsə çətin anda. Sənin kimi elinin qayğısına qalanlar, yolumuza nur saçdı qara bulud alanda. Vətəninə, xalqına, rəhbərinə sadiqsən, o dövdə aynı yüksəlir gələcəyə inamım. Sahib olduğun işə Allah əzəldən layiqsən, sayənizə sabitdir indi Azərbaycanım. Şad olun, şad olun. Çox gözəl bir vəziyyət oxundunuz. Çox danışmaq istəmirəm. Orada dövlətimizi baş memarı Heydər Əliyev göstərdilər. Onda mənim ürəyim biraz həyəcan keçdi. Özdə o xəstə ilə göstərdilər, çıxış elədi. O tədbirlərdə mən dəfələrlə iştirak edəmişəm. Hər dəfə Heydər Əliyev, Allah rəhmət eləsin, polisə arxayınıdır, polisə arxa çevirildi. Onların rəhmin usulunu nazir qoyandan sonra daha qıvardır. Çünki Həmid müəllim iddias müddət sonra Ramil Usulova qədər 18 nazir dəyişmişdir. İldə bir dəyən nazir. Bugün Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin polis əməkdaşları Avropa polisinə nümunədir. Adı tədbir keçirilib. Hüquq eksperti İsmail Zalov Avropanın bir sıra ölkələrində apardığı müşahidələr zamanı aldığı təəssüratlardan danışıb. Bildirilib ki, Avropanın siyasi mərkəz sayılan Fransa kimi dırnaqarası demokratik ölkədə sarı jiletlər və digər mülki şəxslərlə yerli polis divan tutur. Bu ölkələrdə qaz balonlarından, rezin güllələr və dəyənəklərdən insan sağlamlığına zərər verən digər vasitələrdən istifadə olunması demokratik dəyərlərə ziddir. Ölkəmizdə isə kiçik asayiş pozuntularında Azərbaycan polisi insanlara xoş münasibəti ilə həmişə diqqət mərkəzinə düşüb. Özünü demokrat adlandıran ölkələr bugün Azərbaycan dövlətinin, prezidentinin və polisinin imicinə xələl gətirən çıxışlar eləyir. Bunun əksinə söykənərək bildirmək istəyirik ki, bugün Azərbaycan prezidenti dövlətinin və xalqının yanındadır. Bu fikirləri Beynəlxalq İnsan Hüquqları Müdafiə Təşkilatının eksperti İsmail Zalov Azərbaycan polisi Avropa polisinə nümunədir adlı tədbirdə səsləndirib. Bildirilib ki, Azərbaycan polisi ictimai asayişin qorunmasına, sabitliyin təmin olunmasına xidmət eləyir və xalq da bu xidmətdən məmnundur. Azərbaycandan fərqli olaraq bəzi Avropa ölkələrində polisdən qəddarcasına istifadə olunur. Avropanın siyasi mərkəzi sayılan Fransa kimi dırnaqarası demokratik ölkədə sarı jiletlilərə və ya sadə vətəndaşlara yerli polisin necə divan tutması buna əyani sübutdur deyə tədbirdə qeyd olunub. Avropanın polisləri insanlara qarşı nə cür hərəkət edir? Nə cür zorakılıqla və söz azadlığına da hətta icazəli mitinglərə də bu faktdır. İcazəli mitinglərə də baxmayaraq müdaxilələr edirlər. Ancaq bizim polislərimiz, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi polis əməkdaşları həqiqətən də bu tərifdir. Avropa polislərinə böyük nümunə olan polislərdir.